Novruz bayramı Azərbaycan xalqının adət-ənənələrini və milli ruhunu özündə əks etdirir. Bu bayramda icra olunan ayinlər əsasən musiqi ilə müşayiət olunur. Xalq arasında Novruzla bağlı müxtəlif bayatı, mahnı, rəqs nümunələri var. Bu mövzu bəstəkarların yaradıcılıqlarında da öz əksini tapıb. Novruz ruhu duyulan əsərlər bugün də repertuarları bəziyir. Milli İncəsənət Muzeyində təqdim edilən Elimizə Bahar Gəlir adlı konsert proqramında da baharın gəlişinə həsr olunan mahnılar səsləndi. Sahargah muğamı, belə deyək də, musiqi dilinin üstündə olan bir mahnılardır. Ələkbər Tağıyevin Yaz Gəldi mahnısı və muğam bir də arasında bir parça muğamla inşallah çıxışlarımız olacaq. Beynəlxalq Muğam Mərkəzinin salislərinin ifasında səslənən süfrələrə Şam düzün, yadıma düşdü, bahar nəğməsi, gəl bizə yar və digər mahnılar bayram konsertinə xüsusi rəng qatdı. Musiqili gecə tamaşaçılarla yanaşı ifaçıların da ürəyincə oldu. Çox sevinirəm ki, belə tədbirlərimiz tez-tez olur. İnşallah bundan sonra da tez-tez olur. Çünki tamaşaçılarımız belə konsertləri yəni istəyirlər ki, yəni tez-tez olsun. Yəni çox bəyəndilər və mən Ramiz Milişlinin bəstəsi olan Bayram Axşamlarında mahnısını ifa elədim. Və tamaşaçılarımız da bəyəndi. Azərbaycan Milli İncəsənət Muzeyinin Mədəniyyət Nazirliyi ilə birgə həyata keçirdiyi Muzeydə Musiqi layihəsi çərçivəsində hər həftənin çərşənbə günü müxtəlif konsert proqramları təşkil olunur. Gülnaz Acıyeva, Kamran Sodiyev, Xalid Əliyev, Seymur Novruzov, Mədəniyyət Xəbərləri.